Salam dostlar. Bu dersimizde square root funksiyası hakkında məlumat verəcəyik. Square root SQRT funksiyası şəklində yazılır. Kısa şəkildə baxın gördüyünüz bu şəkildə yazılır. Deməli square root funksiyası kvadrat kök almaq üçün istifadə olunan bir funksiyadır. Bəs kvadrat kök nədir? O haqda məlumat verim. Kvadrat kök ədəddən alınarsa, belə deyək də, əgər 64 ədədindən biz kvadrat kök alırıqsa, bu o deməkdir ki, hansı ədədi biz 2 dəfə öz-özünə vuranda 64 eləyir, həmin ədədi tapmaq lazımdır. Baxın, yazıram 64 ədədi və riyaziyyatdan çox bildiyimiz kimi 8-i 8-ə vuranda 64 eləyir. Deməli, square root kök almaq üçün istifadə olunurdu. Əgər xatırlayırsınızsa, əgər baxmamışsaq, tövsiyə edərdim ki, power funksiyası haqqında məlumat alasınız. Bizdə power funksiyası var idi. Power funksiyası qüvvəti almaq üçün istifadə olunan bir funksiyadır. Necə? Məsələn, power-də yazıram 8-in üstü 2. Bu o deməkdir ki, 8-i 2 dəfə öz-özünə vur və mənə nəticəni qaytar. Bizə qaytardı 64. Power-lə həmçinin, baxın, power funksiyasını desəyim ki, 64-dən 1 bölünsün 2. Yəni, onun kvadrat kökü al. Baxın, eyni nəticəni almış olacaq 8 şəkildə. Bu nəticəni biz square root funksiyası ilə də ala bilirik. Yəni, square root funksiyası 64-ü ötürəm, mənə 8 qiymətini alır. Nəticə olaraq, bu iki funksiyanın nəticəsi həmişə eyni olur. Sadəcə, birbaşa olaraq kvadrat kök almaq istəyirsinizsə, square root funksiyasından istifadə edə bilərsiniz. Bir dənə qeyd edeyim ki, square root-da cüt dərəcədən kvadrat kök olduğuna görə mənfəliyyat qəbul eləmir. Bu haqda məlumat olsun. Baxın, num error-u vermiş oldu. Bu qədər. Baxaq, mən sizə növbəti videomda sum, sumif və sumif funksiyaları haqqında məlumat verəcəm. Növbəti videolarımızda görüşürüz.